TRT kanalının Gəzəlim Görəlim proqramının aparıcısı Nuray Yılmaz və həmin proqramın əməkdaşları bu dəfə verilişlərində məhz Azərbaycanı dünyaya tanıtmaq niyyətindədirlər. Bununla bağlı Azərbaycana səfər edən proqram əməkdaşları Bakı ilə yanaşı Şimal-Qərb bölgəsində xüsusilə Qəbələ və Şəkidə olublar. Burada bir çox tarixi yerləri ziyaret ediblər. İlk olaraq Şəkinin tarixi abidələrindən biri olan Cümə Məscidində olublar. Məscidin yaranma tarixi hal-hazırki vəziyyəti ilə maraqlanıblar. Cuma Məscidindəyiz. Hemen yanında da güzel bir hamam var. Avropada, Gürcüstanda, Türkmenistanda, Çində çəkilişlər aparan Gəzəlim Görəlim verilişinin aparıcısı Nuray Yılmaz Azərbaycana ilk səfərini reallaşdırıb. Şimdi ekip olarak Azerbaycan'a ilk gelişimiz, şimdi Türkiye'nin dışında farklı ülkelere de gidiyoruz ama o farklılık burası için söz konusu değil. Çünkü hani iki devlet bir millet deniliyor, bu sözcüğü daha yakından hissetmek için Azerbaycan'a gelmek lazım. Çünkü ben hala bugün 5. gün ülkemizde dolaşıyor gibiyim. İnsanların sıcaklığı, doğallık hepsi Türkiye'ye çok benziyor. De Şeki ve Gebele'yi planladık. Aralık ayında, yani siz Dekaber diyorsunuz, o ayda yayınlanacak. Gəzəlim Görəlim proqramının əməkdaşları bütün Türk dünyasının ölməz dahi şairi Bəxtiyar Vahabzadənin abidəsini də ziyaret ediblər. Sevgili seyirciler, Bahtiyar Vahapzade Türk dünyasının önemli şairlerinden biri ve şekili. Şimdi Eşan Bey onun çok güzel bir şiirini bizim için okuyor. Bir ananın iki oğlu, bir amalın iki kolu, o da ulu, bu da ulu Azerbaycan, Türkiye. Daha sonra qonaqlar Xan Sarayı, Kervan Sarayı'ya gediblər. Bu abidələrin də tarixi ilə maraqlanıblar. Türkiyə Radio və Televiziya Qurumunun baş təmsilçisi Yüksel Dəğircan Şəkini çox bəyəndiyini söyləyib və belə səfərlərin olmasını yüksək qiymətləndirib. TRT Bakü temsilciliği olarak biz gerçekten Azerbaycan'a büyük önem veriyoruz. Azerbaycan'ın güzelliklerini, tarihini, medeniyetini ve yaşanılacak, gezilecek, görülecek yerlerini Türk izleyicisine aktarmak istiyoruz. Bunun için de büyük çaba harcıyoruz. Bundan önce Avrupa Avrupa dizisini Bakü'ye getirtmiştik. Daha sonra Bekir Develi ile Keşfi Zaman ekibimiz geldi ve 7 bölümlük bir dizi hazırladı Bakü ile Azerbaycan'la ilgili. Şimdi de Gezelim Görelim ekibi geldi ve Şeki ile Gebele'nin güzelliklerini, tarihini, turizmini anlatmak istedik. Qeyd edək ki, Gəzəlim Görəlim proqramı TRT1 kanalında 27 ildir yayımlanır. Bu müddət ərzində Türkiyənin bölgələrini və dünyanın bir çox ölkələrini nümayiş etdirməklə proqramın 970 buraxılışı işıq üzü görüb. Gülşən Aslanova, Kəmalə İlyas qızı, İmran Rəsulzadə, Kanal S Xəbər.